Bugün valideynlərin diqqət etməsi olan mövzulardan biri də övladlarının kimlərlə yoldaşlıq və dostluq etməsi mövzusudur. Bu onların indiki və gələcək həyatı üçün çox önəmlidir. Ayə və hədislərdə tövsiyə olunan bir neçə qism insanlar var ki, onlarla yoldaşlıq etməkdən çəkinmək lazımdır. İmam Səccəd əleyhissalam öz oğluna tövsiyələrində buyurur: Ey oğlum, bir neçə qism xüsusiyyətə malik olan insan var ki, onlarla yoldaşlıq etməkdən çəkinginən. Birinci qism axmaqlardır. Onlarla yoldaşlıq etməkdən çəkin. Çünki o, özünə xeyir verə bilmədiyi halda sənə xeyir verə bilməz. İkinci qism insanlar yalançılıqla məşğul olan insanlardır. Onlarla yoldaşlıq etməkdən çəkin ki, onlar uzağı yaxın, yaxını sənə uzaq göstərəcəklər. Üçüncü qism insanlar isə açıq aşkarda günah işlərlə məşğul olan insanlardır. Onlarla yoldaşlığın sənin izzətini aradan aparacaq. Dördüncü qism insan isə ağ valideyn olan insanlardır. Onlarla yoldaşlıq və dostluq etməkdən çəkin ki, çünki Quranda bir neçə ayədə ağ valideyn lənətlənmişdir.